Vətən müharibəsinin artıq ayları ötüb. Lakin biz bu gün istə birinci Qarabağ müharibəsinin, istə ikinci Qarabağ müharibəsinin qazilərinin, şəhid ailələrinin problemlərini, Əfqan müharibəsi də iştirak etmiş insanların problemlərini görürük, işlandırıldığını görürük. Nə ilə bağlıdır? Mən də sizi salamlayıram. Birbaşa bağlılığı təşkilatlı məsələlərdə böyük axsaqlıqlar var, sistemli çatışmamazlıqlar var, sistemli. Və bu elə bir dövrə gəlib düşük ki, bildiyiniz kimi hakimiyyətin yuxarı eşalonunda tutmuş aşağıya qədər hakimiyyət uğrunda mübarizə aparılır. Aparırlar özləri. Yəni bu haqsız, haqsız və haqsız olur. Bəzən xalqın da müəyyən qrupların cəlb edə bilirlər bu prosesə. Bəs bununla mübarizə istiyor, nə etmək olar ki, həmin şəhid ailələrin problemləri qalmasın? Mən ilk öncə bizim boynumuza, şəxsən bizim boynumuza bir təşkilat kimi, bir Qarabağ müharibəsi, Əfqan müharibəsi iştirakçısı kimi, qazisi kimi, bizim boynumuza düşən işlərdən danışım, sonra onun şəkildə deyim. Biz bununla bağlı problemləri görürdük müharibədən öncə də. Bizim Vətən Harayı deyilən bir xırda efir açmışdır, YouTube kanalı. Orada sistemli olaraq bu məsələlərə toxunurdu. Çox ciddi şəkildə təhlillər aparıb, təkliflər də verirdik. Ondan müharibə rəfəsində də, elə müharibədən qabaq, Vətən uğrunda bir hərəkat yaratmışdıq döyüşçülərdən, insanlarımıza, müharibənin gedişətinə, müharibəyə köməkliyi üçün. Və o dövrdə də bir birlik bəyanatını verdik. 20-30-a yaxın qeyri-hökumət təşkilatları qoşuldu bu birliyə. Bəyanat, bütün dünya yaydı bəyanatı. Ondan sonra oktyabr ayının əvvəlində partiyanın, rəsmi partiyanın adından bütün beynəlxalq təşkilatlara həmən yenə də o bəyanatı yaydıq. Azərbaycanın haqq işi olduğunu, bu müharibədə Azərbaycanın mücadiləsi beynəlxalq hüquq normalarına uyğundur. Və mən çox şadam ki, o dövrdə dövlət orqanlarda qoşuldu bizim bəyanata, bir birlik yarandı. Və veteranlar və müharibə iştirakçıları haqqında biz sənəd hazırladıq. Müharibə bitəndən sonra konkret Dağlıq Qarabağın yenidən qurulmasından bağlı və bu yenidən qurulma ərəfəsində müharibə iştirakçılarının sistemli şəkildə orada istifadə olunması. Sənətkar kimi, onların sənətlərini, yəni böyük bir sənətdir, mən təqdim eləyərəm sizə də o sənədi. Yəni sənətdə komplekt nəzərə alınmışdı ki, bu sıravi fəhləsindən tutmuş, yəni müharibə iştirakçılarının fəhləsi var, həkimi var, zabiti, mühəndisi, hər ixtisasdan olan insanlarımız var. Yəni bütün bunlar orada nəzərə alınmalı idi, yəni o layihədə, biz təqdim elədiyimiz geniş layihədə nəzərə almışdıq. Bu bir neçə ay müddət keçdi, iki ay gördük ki, bu hadisələr, müharibə iştirakçıları, qaziləri özlərini şəhid edirlər, bir neçə sözünü şəhid etdi. Biz yenidən konkret yeni bir sənət hazırladıq. Sırf bu qazilərlə bağlı, əlillərlə, şəhid ailələrlə bağlı təqdim elədik prezident aparatına. Haradasa iki ay yaxın. Mən elə başa düşürəm ki, bu haqda ölçü götürürlər hansı formadasa. Ancaq müəyyən bu əlillər haqqında, qrupların verilməsi haqqında normativ sənədlər qəbul olundu. Mənə bir yaxın bir həftə bundan qabaq göndərdilər. Amma nəticə itibarilə bu bizim verdiyimiz bu təkliflər istiqamətində konkret bir işlər görülmür. Mən görmürəm. Müəyyən işlər görülür bu Qarabağın quruculuğunla bağlı, tikinti quraşdırma, amma burada bu veteranlar ki təmsil olunmursa məqsəd budur. Çünki bunların qanı torpaqları üzərinə tökülübdür. Bunların mücadiləsi həyatlarını riskə qoyubdur bizlərlə bir yerdə. Yəni bu orada görünmürsə, onda deməli işlər düz getmir. Mən burada Qarabağ bəzən deyirlər birinci, ikinci, mən bir neçə yerdə olmuşam, istehzanla yanaşırlar. Deyəndə Qarabağ müharibəsi iştirakçıyam, hansı deyirəm bir görəm istehzanla yanaşırlar. Yaxşı dedim, bizə istehzanla yaraşırsan nırsınız, heç olmasa bu ikincisinə də hörmətiniz, heç onlara da hörmət qoymursunuz abi. Amma mən və şəxsən bizim hərəkatın üzvləri, partiyanın üzvləri demək olar əksəriyyəti müharibədə iştirak ediblər. Yardımla, hospitallarda silah əli tutanlar gedib silahla vuruşublar, yaralananları, şəhid olanları da var. Mən özüm dəfələrlə olmuşum. Yəni bütün bu işlərin içində olan bir adam kimi və bu günləri mən dünən axşam mənə bir dənə internet portalından bir çəkiliş göndərdilər.
Qazinin çıxışı Cəlilabad rayonundan. Adamın ürəyi parçalanır. İnsan şəhid olmaq ərəfəsinə gəlib çıxıbdır. Bunu gətirən kimdir ki? Məmur, yerli məmurdur. Orada çox açıq şəkildə özünü ifadə edir o gənc qardaşımız. Bu gənc məmuru, ora göndərilən xırda məmuru kim göndərirdi? Kim nəzarət edir? Bu vəzifə nomenklatur bir nərdivanı var. Onu ora göndərən var, nəzarət təşkilatları var, yerli xüsus xidmət orqanları var. Bir olur, bəs yaxşı, bir dənə şəhid oldu. Şəhid özünü həlak elədi. Birinin adına xəstə qoydu. Kontuziya keçirib bilmir. Amma bir neçəsinin qarşısı mən özüm şəxsən almışam. Özünü öldürmək istəyən insanları. Bunun canlı şahidləri var. Burada dövlətin işçisi də iştirak elədi məsələdə köməkli oldu. Sağ olsun, cavan oğlandı, Turqay adlı oğlan. Özü də bu fəallıq elədi, biz təhər o insanı daşındıra bildik. Özü ilə bu şəkildə olur bu şəhid ailələri və yaxud Qarabağ qaziləri? Mən belə başa düşürəm ki, Fərid bəy, bu hadisələr göstərir ki, bir qrup məmurlar qəsdlə, çünki dövlət resurs ayrıqdır, yaşat fondu var, başqa fondlar yaranıqdır, xüsusi göstəriş var, qanunvericilik bəzi datam da olmasa, naqis da olsa müəyyən aktarı qəbul olunur. Deməli, bu mexanizm həyata keçirilmirsə, xüsusi məqsəd var, xüsusi qəsd var burada. Xüsusi qəsd var. Bu, deməli, burada nədən söhbət gedir? Mən bunu da davamını gətirib, siz sual verməmiş. Yəni, bu qəsd Azərbaycanın indi yarımçıqda deyirlər, belə də deyirlər, bu qələbədir. Yaxşı, pis, bu Azərbaycan dünya çapında özünün imicin bərpə elədi, torpaqların yaxşı, pis dağılmışdı, olsa qaytardı. Bir psixoloji üstünlük var, əldə elədi. Yəni, bütün bunları sıfıra yendirmək üçün, bir dövlətçiliyi dağıtmaq üçün bir proses gedir. Bu prosesdə də alət ediblər əlil və şəhid ailələri, qaziləri. Çox eybəcər bir vəziyyət yaradılır. Bu, xüsusi olaraq aparılır. Siz qeyd edirsiniz, Azərbaycanın öz torpaqlarını işğaldan azad etdi bir qismini, amma biz bugün istər Şuşada, istər digər ərazilərdə tarixi abidələrin dağıdıldığını, hətta magistral yolun 8-cisində məscidin dağıldığını gördük. Bu arada mı, yəni, təsadüf başlayan proseslərdir? Yox, məsələnin belə deyək də, təsadüf demək olmaz. Məsəl üçün, məscidin böyük tarixi abidədir, dini, mənəvi abidədir. Onun o vəziyyətə düşməsində günahkar insanlar var. Lahiləşdirmə dövründə o nəzərə alınmalıydı. Yaddan çıxır, ya nədirsə, sonradan yada düşüb, o yol lahiləşdirilib, gəlib biz onun üstünə çıxır, məsələn. Mən bu mülahizə edəmi sürürəm. Bunu eləyən insanlar məmura kimi cəzalanmalıdır. Bir mənalı cəzalanmalıdır. Yaxşı, biz ona görə, biz təqdim eləyəndə dedik, mütəxəssislər var bizim tərəfimizdən, veteranlar, əqidəli insanlar. Bunlar cəlb olunmalıdır bu işlərə. Və bu əqidəsiz cəlb olunan adam bu işi görüb də, qəsdən görüb də deməli. Ya bilərəkdən, ya bayaq da bilməyərəkdən. Əziz qardaşım, bu baş veribdirsə, bu hadisə, bilərəkdən olur da, burada danılmaz, nə demək olar ki? Səbatsızlıqdan olursa, bilə-bilə eləyibdir bunu. Sən bu tarixi abədəyə gətirir yolu çəkdirə onun üstünə denən sökülməlidir. Sən bunun layihəni uzaqdan, bunu adi bir mütəxəssis konstruktor, layihəçi. Uzaqdan bunu 1 kilometr, 2 kilometrdən yolu saxdıra bilirdi və o yol bölümdən gəlib keçə bilərdi, sürət azalmadı. Yolun burada çox məsələlər var da, biz də mütəxəssis bilirik. Deməli, buna əməl olmuşsa saygısızlıqdır bu, qəsddir. Qaldı Şuşanın sökülməsi, bu da açıqlanmalıdır xalqa. Bu şayələr yayılmamalıdır, bina yararsızdırsa ömrün yaşayıbdır. Bəzi binalar var, ömrün yaşayıb 5 mərtəbəli binalar, 50 ilə yaxındır. Elə binanın var 30 ildir, 35 ildir ömrü. Onlar da binaların da ömrü insan kimidir. Bunun yaşı çatıbsa, yararsız hala düşübsə, bunu burada nə var ki, gizli? Xalqımız başa düşür, başa salmaq olar ki, bu sökülür buna görə. Bu təklifləri Prezident Administrasiyasında yeni şöbə yaradıldı. Yəni, bir-iki bundan öncə siyasi partiyalar və qanunvericiliklər iş üzrə. Bu şöbələr yəni ki, təklif edirsiniz, onların reaksiyasını? Bəli, biz demək olar ki, bir 4 təklif vermişik ən azı. Yəni, icra olunur mu? İcra, müəyyən hissələri icra olunur, müəyyən hissələri, amma bayaq dediyim kimi, veteranlara, qazilərə təsir eləyə biləcək onların həyatına birbaşa. Təsir eləyəcək, mən görmürəm. Şəxsən, niyə görmürəm? Çünki verdiyimiz təklif aktualdır, həyatidir. Və biz onun arxasında durmaq qabiliyyətimiz, hətta həyata keçirmək qabiliyyətimiz var. Yəni, mütəxəssislərlə də həyata keçirmək var. Çünki bizim ətrafımız hamısı qazilər, 1-ci Qarabağ müharibəsi və 2-ci Qarabağ müharibəsi qaziləri, əlil ailələri, şəhid ailələrindən təmasa etdi daim.
İndi bir neçəsini dövlət eləyir, kimsə eləyir, eləyir dövlət. Amma siz qeyd elədiniz, bu dövlətin eləyən məmurları kimi bu vəziyyəti yaradır. Dövlət ölçü götürməli də onlar haqqında. Niyə bir nəfəri iki kubik üstə qoyan kimi tapıb tuturlar? Birinin həyatında nəsə eləmək üçün. Niyə biri başqa bir şey eləyəndə sıravı vətəndaşdan? Qandallayıb basırlar ora. Ya maskasız belə ağzından aşağıdan kimi tutub neçə mana cərimə eləyir. Yaxşı, bu məmur bunu eləyirsə, özün öldürmə həddinə çatdırırsa qazini, bu fəlakət deyib başına dönüm. Qardaşım, bu erməninin bizim torpağı istila eləməsindən daha bir fəlakətdir. Biz torpaqları kimlər üçün azad eləmişik? Gənclərimiz üçün, sizlər üçün. Elə deyilə deyil. Bu gənclər niyə şəhid oldular? Növbəti nəsil üçün. Bu nəsili biz bu vəziyyətə gətiririksə, ixtisas vəziyyətinə gətirib, özün öldürmək dərəcəsinə çatdırırıqsa, bu böyük bir problemdir, əziz qardaşım. Mən bir şey soruşmaq istəyirdim. Yəni, biz partiya sədrliyini qoyaq kənara, bir vətəndaş olaraq, bir döyüşçü olaraq. Bugün dövlətdən aldığınız müavinətlər bir normal insanı ailənin demirəm, bir insan yaşaması üçün kifayətdir mi? Burada mən bir şey qeyd edeyim, Fərid bəy. Bu əlillər üçün çox böyük şərait yaradılır. Qanunvericilikdə də var, açıq sizə deyim. Əlillərə təminat verilir, təzminat verilir, prezidentin pul ayrılır. Məsələn, birinci qrupu əlil haradasa xeylaq miqdarda pul alır, ikincisi gəlib aldır. Əsas burada çoxluq qazidir, iştirak edir, iştirakçılardan söhbət gedir. Onlar 85 manat pul alırlar. Sən özün düşün, işsiz bir vəziyyətdə bu da bir ordudur. Məsəl üçün, əlil və əlillər tutaq ki, 10%, 15% isə 80%-ə yaxın müharibə iştirakçı qazilərdir. Bunlar da işsiz, güçsüz, 85 manatla pandemiya dövründə yaşamaq qeyri-mümkündür. Bu gülünçdür, lağlağıdır bu. Bu, insanlığa sığmayan bir haldır. Elə ona görə biz bu təşrifləri verdik də, o qeyd elədiyim kimi, heç olmasa dövlət gücü yükü azalsın. Həm həvəsli insanlar cəlb olunsun ora. Mən bu deməli nəzarətdən çıxıbdır. Nəzarət yoxdur. Məsəl üçün, prezident aparatında təqdim elədiyimiz bir sənədlərin bir cüzi hissəsini layihələşdirmədə və yaxud da belə gör. Bura mənim tanıdığım insanlar cəlb olunmursa, mən nətər razı qala bilərəm? Mütəxəssislər, hansı mütəxəssislər? Dünənə kimi Bakını bugünə qoyan mütəxəssislərdir də Bakı şəhəri. Göydələnlər, tikiblər yol yoxdur. Altında avtomobillərin saxlamaq yerlərini eləniblər şəhər bugündən. Yenə həmən adamlara tapışırıq o layihələri həmən insanlar işləyir. Bayraq meydanı, layihələşdirilməsi. Bu adamlar eləyib də, veriblər, bizim layihələrə verməyiblər. Ya, orada başlar. Xaricilərə və 3 dəfə bayraq meydanı söküb təzdən tikirlər. 2 dəfə. Hamız dövlət büdcəsinin hesabı. Onun rəhbəri də gedib oturub başnazir. Dünənə kimi onu idarə edən adam. Səhv eləmirəmsə, başnazirin adı nədir? Əli Əsədov. Dünənə kimi bayraq meydanının rəisi olub. Bir hesabat versinlər, neçə milyon dollar ora pul xərclənir. Yaxşı, bu cür insanlar idarə edir də, belə olandan sonra əlimizlə, şəhidimizlə bu vəziyyət yaranacaq. Biz heç istəmirik ki, efirə çıxsın qazilərimiz, əlillərimiz, bu vəziyyət yaransın. Biz istəmirik dövlətçiliyimiz süqut eləsin, zəifləsin. Biz nəyin davasını eləyirdik, nəyə vuruşuruq, niyə meydana çıxmışıq axsaqqal vaxtımızda? Dövlətçiliyimizi qoruyuq. Yəni, belə işlərə yol vermək olmaz, bunun təcili prezident ölçü götürməlidir bunun haqqında. Çox ciddi ölçü götürməlidir. Bu, bariz şəkildə bütün nümunə olmalıdır. Kim, qardaşım, çıxdın qabağa, Ali Baş Komandanlıq torpaqların azad olmasına öndə oldun. Bu, ondan da betər bir işdir. Bu, artıq mənəviyyəti, milliyyəti, genofondu dağıtmaqdır. Bəli, biz gözləyirik, Ali Baş Komanda çıxsın, göstərsin ki, bu insanlar cəzalarına çatdılar. Biz bunu gözləyirik və inanıram ki, bu baş verməlidir. Biz buradan çıxış edib. Efir sağ olun ki, siz axtarıb tapırsınız, qardaşım. Bəlkədən bəzi efirlər var, sistemi işləyirlər, populyar, başqa işlər görürlər, xalqı parçalamaqla məşğuldurlar. Çıxıb populist danışırlar, nə var hamını tənqid edənlər? Bax, indi maraqlanın prezident aparatının bu siyasi partiyaların iş şöbəsində. Neçə dənə təklif vermiş? Yazılı, konkret, bugün miting eləmək, dağıdıcılıq eləmək vacib deyil. Bugün yaradıcılıqla məşğul olmaq lazımdır. Amma bu yaradıcılığı ki, yenə bu məmurlar qarşısını alırlar, bu vəziyyəti yaradırlar. Neçə ay, 5 aya yaxındır keçir müharibədən. Əgər biz verdiyimiz təklifləri həyata keçirmək mümkün olsaydı, mən inanıram ki, bax, o qazilərimizin çoxu iş başındaydı, işləyirdilər.
Heç belə bir hadisələrdə baş vermir. Ya bacarmırlar, çəkilsinlər, dursunlar qırağa, prezident şərait yarasınlar. Əzizim, heç prezidentin bir çoğunun xəbəri yoxdur. Mən elə başa düşürəm. Bu qədər vırsındısın çıxır. Xüsusi xidmət orqanları bu informasiyaları kim üçün yığırlar? Kimə verirlər? Belə qaranlıq bir məsələ baş verir. Bu olmaz belə. Bu sabahları ölkədə başqa bir vəziyyət yarada bilər. Biz qəti bunun əleyhinəyik.